Sağ olun. Çok sağ olun. Biz hüquqlarla tanışırıq Sərdən, amma məsələ hüquqda deyil. Orada hakimiyyətdə deyil. O hansı hakimiyyətlər gələcək, nə məsələ əldə edəcək, bu məsələ bu deyil. Məsələ odur ki, Azərbaycanla qarşıda 2500 müharibə aparılır. Və bu əvvəlki adı onun media versiyidirsə, indi bu Azərbaycan İran. Bunu əlində keçir iki məsələdən. Onun biri millətə vahid bildiyimiz ki, bu verilməlidir. Yəni, hamı bir nəfər kimi dərk eləməlidir, o kimdir, hara gəlir, haradan gəlir, hara gəlir, dostu kimdir, düşməlidir və konkret olaraq buna hədəf verilməlidir. Bu da ki, Azərbaycan. Bu məsələlər iki şeyin üstündən keçir. Qaldı ki, hüquqların müdafiəsi və s. bunlar, deyək ki, İran sizin açmaq üçün və cəmatınıza sübut eləmək üçün baxın ki, doğrudan bu bölgümüz var, bölgülük var, biz belə hürmətsiz eləyirlər, bizi saymırlar. Bunlar üçün, amma bütün güc verilməlidir bu iki istiqamətdə. Bir də burada bir qəşəng söz demişdirlər, amma deyir, təşkilatlanmaq mütləq, hər bir şey təşkilatlanmaqdan keçir, təşkilatlanmaq. Bir də ki, biz enerjimizi qırağa xaçlayırsınız, dinləmədə. Məsələn, flankəs gəlmiyir, flankəs saymıyır, flankəs ki, belələrini etkilsiniz. Amma bu uzun yol, bu bir günlük, iki günlük yoldur, bu illərdən gedən yol, biri gələcək, biri gedəcək, biri yolda yıxılır, çıxıb gedəcək, biri satılacaq, biri nəmin onu dünyacaq. Yəni, bu yol hədəfə cəmin edəcəkdir bu yolu. Mən hər bölümüzə bu yolu uğrar arzu edirəm, hesab edirəm ki, geçdik, biz mütləq hədəfə edəcəkdir.